Salam, hər vaxtınız xeyirli olsun hörmətli tamaşaçılar, üzbə-üz verilişinə baxırsınız. Ermənistanın Azərbaycanla qarşı təxribatları haqqında danışacaq. İlk olaraq xəbər eləmək istəyirəm ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev ali başqomandan Ermənistan-Azərbaycan sərhədində Ermənistanın törətdiyi təxribatlarla bağlı Azərbaycan Respublikası silahlı qüvvələrinin rəhbər heyətinin iştirakı ilə operativ müşavirə keçirib. Müşavirədə hər iki tərəf üzrə məruzələr təqdim edilib. Ermənistan silahlı qüvvələrinin iki dövlətin sərhədində törətdiyi təxribatların qarşısını alındığı, eyni zamanda bütün müvafiq vəzifə və tapşırıqların yerinə yetirildiyi bildirilib. Qeyd olunub ki, yaramış gərginliyin məsuliyyəti bu şəkildə Ermənistan Respublikası siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan Respublikasının silahlı qüvələri sərhəd boyunca operativ vəziyyətə nəzarət edir. Qeyd etmək istəyirəm ki, Ermənistanın Azərbaycana təxribatı ilə bağlı biz bu gün üzbəz verilişində bir çox məsələləri müzakirə eləyəcək qonağımız ehtiyatda olan polkovnik Şahir Ramaldanovdur. Şahirəm cənab polkovni hoş gəlmisiniz bizə. Gərginlikdən xəbərimiz var, məlumatlıyıq. Ermənistanın dünən gecədən etibarən həyata keçirdiyi təxribatlar bəllidir. İtkilərimiz var, amma erməni tərəfdən daha çox itkilər var. İlkin bir məlumat istəyirəm, daha doğrusu bir yanaşma istəyirəm ki, Ermənistanın bax bu təxribatlarının gizlində nədi yanır ki? Çünki Brüssel'dən qayıtdı, Azərbaycan Respublikası prezidenti ilə görüş oldu, beynəlxalq səviyyədə Şarl Mişel ilə bir razlaşmalar olur, amma geri qayıdan kimi bir zaman keçir və ermənilər yenidən bax belə təxribatlara əl atırlar. Və düz deyirsiz, iş ordadır ki, heç nə dəyişmir Ermən tərəfindən. Yəni bir dəgər 30 il götürsək işğal dövründə hər bir danışıqlar ərəfəsində hansısa təxribat törədilirdi. Nə no, o işğal dövründə idi. İndi artıq biz dövlət sərhədində ə, xidmət aparırıq və öz ərazilərimizi azad etmişik. Ancaq ki, danışıqlar gedir. Artıq ə, Azərbaycan diplomatiyası ə, uğur qazanaraq Demək olar ki, əgər belə demək olsa, ee Ermənliləri məcbur eləyir hansıdırsa addımlar atmağa. Yəni demilitarizasiya məsələsi, sərhədlərin ə. sülh müqaviləsinin bağlanması və əlbəttə üçtərəfli bəyanatın o o müddədləri yerinə yetirilməsi, tək silahla və s. və ilə. Bunu Prinsip cəhətdən Ermənistanın baş naziri də Paşanyan da bunu etiraf edir ki, hə biz sülh danışıqlara getməliyik, biz qol yani bu danışıqlar olmalıdır. Yəni bu dildə bir şey deyir, Ancaq əməldə, əməldə başqa şey. Bu həmişə belə olub. Ermənistan rəhbərliyinə kim gəlinməsi də nəslə olmasarıq. Əgər biz tarixə baxsaq, hamısı məs hələ bax bu formada da nə tərdil təxribatlara əl atırlar. Niyə məs təxribatlara əl atırlar? Ona görə ki Ermənistan'a tərcəh gələn qüvələr Ermənistan heç vaxtı e, belə müstəqil olmayıb öz qərarında. Bə o həmişə ya hansısa qüvələrin əlində, öz havadarların əlində bir vasitə olub. Və indi də bu sahad Brüssel'dən qaydandandan sonra artıq nə desə etmək lazımdır. Ancaq yenə də deyirəm bu erməni xalqın seçimi deyil. Həmen o tərcih mexanizmının nəticəsində sifarişləri yerinə yetirməli olurlar. Deməli gərginli töv, gərginlik fonu yaratmaq lazımdır. Gərginlik fonunu yaratmaq üçün də təbii ki atəşkəsi pozmaq lazımdır. Hansıdsa təxribat törətmək lazımdır. Niyə? Ona görə ki indi bu sahad Yəni vaxtı, zamanı udmaq üçün. Zamanı udmaq üçün deməyəm, bəlkə də müəyyən bir şəkildə zamanı uzatmaq üçün, üçün. gecikdirmək hə, məqsədi. Burada maraqlı vəli. qüvvələr var və biz geosiyasi arenada. Mən çox siyasətə getmək istəmirəm, Hı -hı. ancaq sığ hərfli də cəhətdən deyirəm. Deməli, atəşkes pozulub, ə, bu təxribata əl qaldı. O ki, qaldı təxribat məsələsində. Mən deyim ki, bizim üçün o gözlənilməz deyil. Yəni ona görə də bizim tərəfdən itkilər azdı. Ona görə də Ermən tərəfindən itkilər çoxdu. Ona görə ki biz əməliyyat şəraitinə nəzarət eləyirik və əlbəttə Ermənilər sərhədin obri tərəfində olsa da bütün orada olan prosesləri biz izləyirik və əlavə lazım olan belə tədbirlər görürük. Bu yaxınlarda Azərbaycan Respublikasının müdafiə naziri cənab general-polkovnik Zakir Həsənov məshavirə keçirdi. Və o məshavirədə də məs ali başqamandan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin gö veriləy göstəriş və tapşırıqları çatdırdı və onun əsasında tapşırıqlar qoydu. Döyüş hazırlığının qaldırılması, ayrışarlığın e, bələdiyyə yüksəldilməsi, e, döyüş qabiliyyətinin yüksəldilməsi, təminat məsələlər vəsə və xüsusən də qeyd elədi ki, Erməni tərəfindən hər hansı bir təxribata adekvat cavab vermək. Yəni daha güclü bir cavab vermək. E, mən deyərdim ki, Ə məs bu tapşırıq deyile belə deyildi. Biz bilirdik ki, bunun bu taxta keşənin arxasında nədirsa ola biləcək. Hardasa nətcəsə cəmləşirdi, hadsə nətcəsə dəyişilirdi vəsait hərbiçilərin öz yanaşması var buna və ona görə də gecə vaxtı diversiya qruplarının fəaliyyətini ə, pozaraq artıq ə, bütün atəş nöqtələri biz darmadağın etdik ə, ə, və susdurduq vəsait. Yəni mən demək istəyirəm ki, ancaq burda Nə digər tərəfdən ermənilər indi bu sahat eh yenə də zamanı uzatmağa müəyyən bir şəkildə nail oldular. Niyə? Ona görə ki, incə etibarlılıq müəyyən bir səviyyədə olmalıdı. Çünki etibarlılıq olmasa, ansızsa danışıqları, yəni o mərhələyə gəlib çıxmalıdı. Digər tərəfdən əlbəttə ermənilərin çoxdan ə, arzuladığı, ə, yəni Rusiyanın bura cəlb etməsi, Rusiyaya qarşı bu fonda bir imic yaratması Ə, Rusiya'nın oradan belə deyək qoğulması ilə bağlı vəsaitə digər tərəfdən KTTMT-nin bura müəyyən bir diqqətini cəlb etməsi, hətta Rusiyaya ə, təklif olunur ki, o sərhədi məs Rusiya özü ə, mühafizəni ə, öz üzərinə götürsün. Mən düşünürəm ki, bütün bunlar siyasi addımlardı. Sıfır hərbi cəhətdən qiymətləndirərək birbiri ilə ki Ermənlərin elə bir nə gücü var, nə imkanı var, nə də ki Azərbaycan əskəri qarşısında duracaq bir əskəri var bu gün. Bu hər səd onlar ruhunu bir daha sarsıdır. Həmin gündən sarsıdır, təbidir, məhv eləyir. Çünki əlbəttə e, canpokur. Burada axı bunlar texnikə itirir. Ciddi titəvədir. Zaten 44 günlük müharibədə darmadağın olmuşdu. Qalıq quluq da darmadağın olur yerdə qalan. Əskər də məhv olur. Bu axı bunu istəniləndən alda dövlət olaraq zərər çəkir. Həm millət olaraq ruhu ölübdür görür vəziyyəti, hiss eləyir ki, zəyifdir və gücsüzdür. Eyni zamanda da texnika baxımından da zəifdir, orduda da itir. Bu püstləndən halda bunun mənfisinə işləyir bu proses. E, mən deyim ki, siz düz deyirsiniz. O dövlət ki, öz xalqını düşünmür, o öz əskərini düşünmür, həmişə belə vəziyyətlərə düşəcək. Bəli. Əgər o dövlət xalqını düşünsəydi, bu 2 il ərzində lojistik nətər deyirlər, layihələr artıq işləməyə başlayardı və erməni xalqı ondan qazanardı. Canab, bəli, cəna prezident də deyincə ki, onların xilasçarı Azərbaycandır. Bir mənalı elədi bəli. Və bu humanist nətər deyirlər, fikrindən irəli gəlir. Və təbii ki, askeri də siz dediyiniz kimi axı bilir o əsgər heç nə eləməyə, eləy bilməyəcək. Bilir ki o əsgər ölümə gedəcək. Bilir ki o əsgər atəş açan nöqtəni biz darmadağın edəcək. Ancaq yenə də əsgəri qabağa verirlər və onun həyatı ilə oynayırlar. Yenə də ə, erməni analar indi bu saat ağlar qalır. Niyə? Yenə də deyirəm. Dövlət ona görə ki yoxdur. Kağızda var ancaq reallıqda yoxdur. O dövlət marionetka dövlətdir. O dövlət həm onun bunun sifarişini yerinə yetirir və onun havadarları və onun belə deyək, eee xidmət ediyənləri Ermənistanda deyil. Ermənistandan xaricidir. Diaspora formasında və s. Digər ə, məqsəd. Siz bilirsiniz ki, indi bu saat Minsk qrupu artıq isteyirəndən, yəni Ə, həyata qayıtmaqda müəyyən bir şəkildə Həli. özünün gündəmə bunun üçün də bax bu təxribatlar törədilir ki görürsüz zənghər olur Rusiyaya zəng olunur fransiyaya zəng olunur Amerikaya niyə yenə də bu minsk qrupu müəyyən bir şəkildə hərəkətə gətirmək üçün yəni burada hərbi e, cəhətdən hansısa məqsədlər yoxdur hərbi ya yə, yəni bu formada fon yaradaraq siyasi məqsədlərə nail olmaq üçün Bu olunan təxribatdır. Və cənab prezident çox gözəl demişdi İsmailı da. Əgər ağıllarını başına yığmasalar, dəmir yumruq həmişə hazırdır başlarını əzməyə. Yenə də başlarını əzdik, yenə də otuzdurduq yerinə, yerində darmadağın edirik. Nə qədə belə olacaq? Belə də davam eləyəcək. Elə veriliş başlayanda da qeyd elədik. Cənab prezident əməllət məshavirəsi keçirib, məruzələr edilib və nəticə etibarən Azərbaycanın həmişə olduğu kimi qalıbdı. Yəni biz güclüyük bundan sonra hərbi olaraq hərbiçi olaraq da yəni biz yenə də ayıq sayiq olmalıyıq. Biz həmişə güclü olmalıyıq. Amma bu təxribatın davamı olacaq yəqin ki. Bunlardan heç zaman o zaman zaman olduğu kimi yenə də bunlardan rahatlıq sakitlik gözləməyə dəyməz. Nə qədər ki o sülh müqaviləsi imzalanmayıb, nə qədər hətta mən deyərdim zaman gəlib bəlkə sülh müqaviləsi imzalandıqdan sonra da bunlara etibar yoxdur. Bütün o, o anda da biz ayıq və sayiq olmaq məcburiyyətindəyik. Siz baxın, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Başkomandanı cənab prezident İlham Əliyev vətən müharibəsinin dərhal ordunu quruculuğu ilə məşğul. Ordunu gücləndirməsi ilə məşğul oldu. Və orduya ən müasir silahlar gətirilməsi ilə, ə, Türkiyə modeli ixtirafı ilə və orduda çox böyük islahatlar getdi bu arada və ordu demək olar ki gücləndi. Bə həm bizim iqtisadi potensialımız buna imkan verir, həm bizim ali başkomandanımız bu tapşırığı qoyur və buna nəzarət eləyir. Həm də ki, mən deyim ki, biz bilirik ki, kimlə danışılıq eləyirik. Bə bə biz bilirdik ki, ə, qələbə qazansaq da, onları sərhəddən ona nətər deyirlər qovsoq da o demək deyil ki biz sakit həyat yaşayacağıq və bu təxribatlar davam eləcək. Mən yenə də derəm bu təxribatlar sifarişlər nə qədə olacaq o qədər də davam eləyəcək. Və yəqin ki sən giməyəcəksən sifariş. Sən giməyəcək və mən derdim ki indi bu saat ola bilər. Yəni sən gəlmək üçün müəyyən bir şərait olmalıdır. Yəni ə, sərhədlər tanınmalıdır. Bəli. Sülh müqabiləsi bu bağlanmalıdır. Ondan sonra biz nə haqqında, nə haqqında danışa bilərik. Artıq layihələr işləməlidir. E, Zəngəzur e, belə dəhlizə açılmalıdır və belə olduğu halda bəlkə də o revanşçı qüvələr, onlar niyə indi bu saat aktivdirlər? Onlar bilirlər ki, sülh müqaviləsi bağlansa, e, demilitarizasiya demarkasiya olsa, cana prezident dediyi kimi, onlar tarixin zibilliyə atılacaq. Bilmə yəni bəli. artıq onların fəaliyyəti sıfıra dönəcək. Ona görə də indi bu saat onlar o axırıncı o bələdiyyə kol sülh müqabiləsini bağlamamaq üçün əlinə gələmə gələnə eləyillər ki, nəsə öz fəaliyyətini son göstərsinlər. Bəli, bələdi. son çırpındılar da mən belə düşünürəm. Ancaq ki, ə, əlbəttə bizim Azərbaycan ə, Pre Respublikanın prezidenti janab İlham Əliyev çox böyük işlər diplomatiya sahəsində görür və düşünürəm ki, bu görüşlər ardınca olaraq ermənləri məcbur edəcək. Həm sərhəd tanısınlar, həm sülh müqaviləsini bağlasınlar. Belə deyək, başqacür düşünsək biz burada, axı əgər e onlar bizim sərhədi tanımıyırsa, biz də onların sərhədi tanımıırıq. Elədir. Deməli, de. biz də de hansısa hərəkətə keçə bilərik. Və bu gün əgər e biz sərhəd yəni yani, rayonların adlarını çəksek, orada demək olar ki, Erməni adı bir bir, bir bir yaşayış məntəqəsi də yoxdur. Çoxu elə Azərbaycan, Zəngəzurun özü olsun vəsaitə e başa keçməz vəsaitə, yəni bunlar hamsı Azərbaycan adlarıdır. Və mən düşünürəm ki, e cənab prezident e belə bir e, onlara e, ismariş də verdi ki, yani ağlınıza başına yığın Bəl. və gəlin biz sülh müqabiləsini bağlayaq, sərhədləri tanıyaq, ondan sonra normal qonşu siyasəti yeridərək yaşayaq. Yenidə deyirəm, e, bu birinci növbədə əlbəttə erməni xalqına lazımdır və təbii ki, biz də istərdik ki, bizim bütün tərəflərimiz ancaq qonşuluq siyasəti, qonşuluq münasibətləri olsun. Bundan yaxşı nə var ki? Düzdür. Təşəkkür edirəm, Şarman, vaxtınızı çox almaq istəmirəm. Minnətdaram studiyamıza gəldiyinizə görə. Hörmətli tamaşaçılar, biz Azərbaycanın Azərbaycan sərhədində, dövlət sərhədində törətdiyi təxribatlardan danışdıq. Azərbaycan sülh tərəfdarıdır. Amma biz cənab prezident vurğuladığı kimi, sülh bağlasaq da hər zaman ayıq-sayıq olub onların keşb elədiyini heç vaxt unutmamalıyıq. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun.